23 yanvar 2026-cı il tarixində Goranboy rayonunun Aşağı Ağcakənd qəsəbəsində Xocalı rayon İcra Hakimiyyəti başçısının hesabat icrası keçirilib. Rayon İcra Hakimiyyətinin aks zalında keçirilən tədbirdə Xocalı rayon İcra Hakimiyyətinin başçısı Şahmar Rüstovla yanaşı Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Ərazi Təşkilat Məsələləri şöbəsinin 12-ci ərazi sektorunun müdürü Ziya Məmmədov, Azərbaycan Respublikası Milli Məclisinin deputatı Elman Məmmədov, idarə və müəssisə rəhbərləri, şəhid ailələri, qazilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Əvvəlcə ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət olunub. Abidə önünə gül dəstələri düzülərək dahi şəxsiyyətin əziz xatirəsi ehtiramla anılıb. Xocalı rayon İcra Hakimiyyətinin foyesində təşkil edilmiş Ulu Öndər Heydər Əliyevin və Prezident İlham Əliyevin Xocalılarla görüşlərini əks etdirən sərgilərə, eləcə də vətən müharibəsi və antiterror əməliyyatlarına həsr olunmuş fotolara baxış keçirilib. Ulu Öndərin həyat və fəaliyyətinə, həmçinin şanlı zəfər tariximizə həsr olunmuş kitablara baxılıb. Aks zalında davam edən tədbirdə əvvəlcə ümummilli lider Heydər Əliyevin və ölkəmizin ərazi bütövlüyü, suverenliyi uğrunda canından keçmiş qəhrəman şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra dövlət himnimiz səsləndirilib. Şahmar Rüsubov hesabat mərcəsi ilə çıxış edərək ötən dövr ərzində rayonda həyata keçirilən sosial-iqtisadi layihələr, infrastrukturun inkişafı, əhalinin məşğulluğunun artırılması, sosial müdafiə tədbirləri, böyük qayıdış prosesi ilə əlaqədar görülən tədbirlər və digər sahələr üzrə görülən işlər barədə geniş məlumat verib. Qarşıdakı dövr üçün nəzərdə tutulan prioritet istiqamətlər, yeni layihələr və inkişaf perspektivlərini də diqqətə çatdırıb. Qeyd edib ki, Xocalı rayonunun işğaldan azad olunmuş ərazilərində 2025-ci ilin məhsuldarlığı üçün meyvə bağlarında müəyyən işlər görülmüşdür. Ümumilikdə Xocalı rayonunun işğaldan azad edilmiş ərazilərində müxtəlif şirkətlər tərəfindən 484 hektar meyvə bağlarında agrotexniki işlər görülmüşdür. 2025-ci il ərzində Xocalı rayonunun Ballıca və Xanyurdu kəndlərinin sakinləri ilə torpaqların əkin məqsədli istifadəyə verilməsinə dair icarə müqavilələri imzalanıb. Rayonumuzun icra başçısı bildirib ki, Xocalı rayonunun artıq 8 yaşayış məntəqəsi ilk sakinlərini qəbul etmişdir. Belə ki, ümumilikdə 881 ailə 3602 nəfər doğma yurtlarına qayıtmışdır. Çıxış edənlər Şahmar Rüsubovun hesabat mərcəsini yüksək qiymətləndiriblər. Müzəffər Ali Baş Komandan Prezident İlham Əliyevin qətiyyətli rəhbərliyi və uzaqgörən siyasəti nəticəsində əldə edilmiş şanlı qələbədən, ölkəmizin son illərdə qazandığı mühüm nailiyyətlərdən və inkişafından danışıblar. Həmçinin iqtisadi tərəqqi, sosial rifahın yüksəlməsi və beynəlxalq arenada Azərbaycanın nüfusunun artırılmasından hər vətəndaşın qürur duymasının vacibliyini vurğulayıblar. Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Ərazi Təşkilat Məsələləri şöbəsinin 12-ci ərazi sektorunun müdürü Ziya Məmmədov hesabat mərcəsini nəzərə alaraq 2025-ci ildə görülən işləri qənaətbəxş hesab edib, tapşırıq və tövsiyələrini verib. Sonra yığıncağın qərar layihəsi təqdim edilərək səsə qoyulub və qəbul edilib. Daha sonra Xocalı rayon sakinləri adından Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevə hazırlanmış müraciət oxunub. Sonda rayonun ictimai-siyasi həyatında fərqlənən şəxslər, həmçinin idman və digər sahələrdə nailiyyətlər əldə edən idmançılar rayon İcra Hakimiyyəti başçısının fəxri fərmanları ilə təltif edilib.